Gördüyünüz kadrlar Bakı küçələrinə çəkilib. Yerdə sarız olan çəkilməsinə və saxlamaq qadağandır. Yol nişanına baxmayaraq, dar küçələrdə küsürücülər maşını saxlamağa davam edirlər. Nəticədə nə maşınlar, nə də piyadalar getməyə yol qalmır. Şəhərdə süni çıxaclar yaranır. Dayanacaq yerlərdə dayansalar yaxşıdır. Amma elə belə yerlərdə dayananda yaxşı olmur. Bax, maniçilik törədirlər. Hamısı ora bax, gələn probkalar, peşəxod keçmək üçün maniçilik törədirlər. Hər bir yaşayış binasının qabağından gəlirlər maşınları apar. Bəs cəmaat necə belə narahat olur? Burada mübahisələr düşür. Çox pis bu şey işdir. Çünki dövlət avtomobil mühəndisliyi ancaq gəlib bu maşınları daşımaqla belə hərdən birdən üzr istəyirəm, çox mədəni davranışlı olanlar da var. Çünki hər bir şey strukturla həll olunmalıdır. Və bu sakinləri, sürücüləri narahat eləməz. Harada tələb olunur, orada dayansınlar da. Və dayanmağa yer tapmayanda gəlirlər istənilən yerdə saxlayırlar da. Gərək onda bu tələbləri irəli sürənlər, o sürücülərin də maşınlarını deyilən qaydada saxlamaq üçün yer tapsınlar. Yer tapmayanda gəlir burada da dayanır, orada da dayanır belə. Yol nişanlarına və sarı xətlərə məhəl qoymayan sürücülər arasında London taksiləri kimi tanınan taksi maşınlarına daha çox rast gəlinir. Odur ki, həmin taksilərin ofisinə müraciət etdik. Telefonumuza cavab verən xanım onlara icazə verildiyini söylədi. Siz Bakı taksi deyəndə üstündə 96 maşınlar, bu 96 markalı maşınların şirkətidir. Yəni, o birilər də var. Onlar göy maşın nişanları ilə də, nömrə nişanları göy rəngdədir. Həm də ki, onların üstə şahmatı şəkillər var. Yəni onlara ümumiyyətlə kim icazə verir ki, yəni orada saxlamaq ümumiyyətlə icazə verilir və ya da yəni nəzarət olunur onlara? Əlbəttə ki, bizim nəzarət xidmətimiz var. Həm də ki, biz özümüz öz maşınlarımıza cavab verməliyik. Çünki bizim dislokasiya yerlərimizin hər bir yeri, yəni təsdiqlənmiş formada icazə alınmış şəkildə istifadə olunur. Başqa yerlərdə heç saxlaya da bilmirlər. Yəni ümumiyyətlə yəni belə çıxır ki, onda onların orada saxlamasına siz icazə verirsiniz və yaxud nəqliyyat icazə verir. Yəni ki, nəqliyyat icazə verir. Sizcə yəni bu düzgündür? Əstəğfurullah, mən onu sizə deyə bilmərəm. Yəni ən azından, yəni bu icazə alınıb istifadə olunur da. Yəni onların kefi burada istədiyinə qeyb orada dayana bilmirlər ki, heç üzdə dayanmağa ixtiyarlar da yoxdur ki, sırası harada ki təyin olmamış yerlər var, duranda uşaq onları oradan tərəkəndə şəkildə qovalayırlar. Məsələyə yol polisinin münasibətini öyrənməyə çalışdıq. Amma təəssüf ki, işi jurnalistlərə cavab vermək olan yol polisinin mətbuat katibi Kamran Əliyev telefon zənglərinə cavab vermədi. Şəhərdə apardığımız müşahidələr göstərir ki, əslində yol polisi bu kimi hallarla mübarizə aparır. Məsələn, Rəşid Behbudov küçəsində polisin maşınları qadağan olmuş yerdən götürməsi faktları ilə üzləşdik.